Salam, xoş gördük. Ölkə gündəmi yenə də dəm olub. Bugünkü mövzumuz millət vəkilləri, yaxud millət və killeri. Deyəsən, növbədən kənar prezident seçkilərindən sonra növbədən kənar parlament seçkilərində keçiriləcəyini ehtimal edən bəzi deputatlar biraz fəallıq eləmək niyyətindədirlər. Facebookun bağlanmasını təklif edən kim, ərəblərə söz atan kim, deputatların maaşlarının qaldırılmasını tələb edən kim. Niyə gəldi, hara getdi? Sənin 5000 manatın cəhənnəmə, adadan qurban, ananam qurban. Sən mənim bir abbasım, hara getdi? Qonşuluğunda yaşayan ərəblərin pis-pis işlər görməsindən şikayətçi və xəbərdar olan deputat Tahib Kərlinin əcəba qonşuluğunda bir kasıb yaşasaydı, onun ac ya da tox olmasından xəbərdar olardı mı? Deyər ki, deputatın qonşuluğunda kasıbın nə işi? Millətə vəkillik edə bilməyənlər millətə killerlik edir. Mənəvi terrorun bu qədərini heç bir xalqın nümayəndəsi özü-özünə edə bilməzdi, ancaq bizimkilər bunu bacardı. Bir neçə həftə idi ki, estafeti başqa məmurlara ötürən deputatlarımız sakit durmuşdular. Onların yerinə başqaları cəhcəh vurub, quş buraxırdı. Ancaq nə gizlədim, Milli Məclisdən qıraqda məclis qurub, mərsiyə demək də lap bayağı alınır. Elə Bayram Səfərovun Nikol Paşinyana qarış etməsi kimi. Şuşanın 26 illiyində Nikol Paşinyan və erməni tərəfdarları Şuşada bayram etdiyi kimi, bizim bayram müəllim də Bakıda oturub qarış edirdi. Şuşa restoranında şot verməyə nəməri çatıb, Şuşaya getməyə qeyrəti çatmayanlar silsiləsindən. Zavallı, sən heç vaxt anlamadın ki, azadlıq yanğısı nə deməkdir? O dəhşətli yanğı ki, ürəyi yandırıb külə döndərir. Azadlıq! İstər acı olsun, istər şirin. Yalnız o idi məni döyüşdən döyüşə aparan. Elə güman eləyirdim ki, sən də bu yolun yolçusu olacaqsan. Lakin sən anlamadın ki, bu dünyada bircə gün azad yaşamaq 40 il boyunduruq altında sürünməkdən daha üstündür. Möhtəşəm və əzəmətli görünən Milli Məclis salonu nəinki xaricdə, sən demək Azərbaycan daxilində də bir yükü yox imiş. Ancaq qoyasan, xaricdə baş verən bir hadisəyə münasibət bildirirlər. Natamam hörmətli deputatlarımızdan biri də çıxıb hər hansısa bir məsələyə münasibət bildirir. Daha sonra həmin o münasibət bildirənin münasibətinə münasibət bildirən münasib ətlər də ortaya çıxır. Ət demişkən, adamın lap əti tökülür, bir də yaxşı yadıma düşmüşkən. Deputatlarımızdan birinə arıqlama resepti yazan həkim deyəsən səhvə yol verib. İllərin iqtidarcı deputatı çəki itirmək əvəzinə lap başını itirib. Əslində, sətiraltı mesaj da vermək olardı. Lakin bəzən ad çəkmək lazımdır ki, məsələ elə düz ünvanına gedib çatsın. Ünvansız, yəni elə evsiz, eşiksiz, atasız, anasız çöllərdə yaşayan körpələrin Bakının gözəlliyinə xələr gətirdiyini iddia edən Cingiz Qənizadə, deyəsən o körpələrin də Azərbaycan vətəndaşı olduğunu unudub. Bir də çiçəklənən ölkədə gecəni küçədə gecələyən vətəndaşlar olmur. Yaşayanda da elə yaşamaq lazımdır ki, adama öləndə qəni-qəni rəhmət diləsinlər, cənab Qənizadə. Gör iş nə yerə gəlib çatıb ki, məşəqqətli Azərbaycanın deputatları da maaşlarından narazılıq edir. Maaşının az olduğuna görə özünə kostyum ala bilmədiyini söyləyən deputatın əynindəki bahalı kostyumu görəndə onun yerinə mən xəcalət çəkdim. Əgər maaşınız sizə bəs eləmirsə, işdən sonra fəhləli yedib, soğan əkib də dolana bilərsiniz. Valla bunu mən demirəm. İdeya müəllifləri ilə öz həmkarlarınızdır. Ölkədəki vəziyyəti bir qədər də Azərbaycan sayağı nağıl gözü ilə ifadə edək. Özləri də elə onlardan yuxarıdakılar da yaxşı bilirlər ki, bu dəfəki turp çox böyük olub. Nə baba turpu çıxarda bilir, nə də ki nəvə. Belə olan halda İti pişiyi də qoşublar prosesə. Trolların rolundan da bərk yapışan əli də kəsib atmağa niyyətləniblər. Yoxsa bu trupla qidalananların iyi üfunəti də bütün Azərbaycanı öz ağuşuna alıb aparacaq. Əli baba və 40 quldur. Belə hesab edirdilər ki, Azərbaycan büdcəsinin qapısına dayanıb açıl simsim, açıl deməklə, bütün vardata, bütün ölkəyə sahib olacaqlar, amma yox. Azərbaycan xalqının malına göz dikənlərin gözlərini yerə dikdikləri günə də az qalıb. Mənə belə hörmət lazım deyil. Qoy lap qoşun göndərsinlər. Bir yaxşı-yaxşı fikirləş. Gör bunun aqlı nə ilə qutara bilər. Hökumətlə hökumətlik eləməyəcəksən ki. Mən belə hökumət tanımıram. Kərbəlayı. Yaşına görə çox şey görmüsən. Neçə ölkələrin torpağına ayaqlamısan. Zəmana bizə çox şey öyrədib.
Odur ki, gərək hər şeyi satçılıq eləyik, yaxşını pisdən ayıraq. Şura hökuməti ilə məninki tutmaz, bəy. Nə eləyib sənə şura hökuməti? Hələ soruşursan da, mən gördüyümü Allah heç kəsə göstərməsin. Oğlum Yadullanın müsibəti heç belə olmamışdı. Canımı dişimə tutub bir təhər dözürdüm. Dinç qoymadılar. Torpağımın yarısını aldılar, dinmədim. Şura səveti gəldi, kombet getdi, dinmədim. Evimi tarman elədilər, danışmadım. Taxılımı apardılar, dinmədim. Əşi hansını deyim. İndi də bu qalxoz oyununu atıblar ortaya. Deyirlər ki, inəklərini ver, öküzlərini ver, atını da ver, arabanı da ver. Sonra da gəlib deyəcəklər ki, papağını da ver, namusunu da. Hələ bir soruşursan ki, şura hökuməti mənə neyini? Deputatlarımız haqqında çox danışmaqda olardı, amma məncə bu qədər bəsdir. 365 gündə aldığınız hər nəfəsi 365 saniyəyə bir neçə cümləyə sığdıra bilərəm. Zatən nəfəs almaqdan başqa bir funksiyanız da yoxdur. Bir də keçən verilişimdəki mövzuma, mənə sən kimsən deyən şəxsə ən sonda məndən bir söz demək düşər. Yaz ora, xalq. Yaz adımı, xalq. Millət! Yaz ə, belə dəli kür, yaralı araz, bax beləcə xədə! Ağ qızıl, qara qızıl, taxıl zəmləri, pambıq çölləri, başı qarlı dağlar! Ay, kəpəs, qoşqar, babadaq, göyəzər! Əbəsdirin, bay! Nədir? Gədə bilərsiniz! Qoşma, təcriz, müxəmməz, şiir, qəzəl, poema, igid-igid Azəri oğulları, Çoroğlu, Babək, altı dənə də öz oğlum. Hələ bax, belə biri dolaşır. Amız, qeyrət.